Nevruz bayramı gəlir. Nevruz bayramı deyir isə, əlbəttə süfrələrə uruzu bərəkət gəlir. Bahar gəlir, yaz gəlir. Və bahar yaz gəlirsə, Nevruz gəlirsə, bu o deməkdir ki, şəkər bura, paxlava, qoğal süfrələrimizin bəzəyi olacaq. Bugün Azərbaycanda nömrə bir olan şirniyyat evindəyik. Bal badəm, bal badəm şirniyyatın həyatıdır. Bal badəm adı kimi baldır və tort çeşitlərindən danışırıqsa, Azərbaycanda yeganə bir məkandır ki, çeşidi çox və bu tortlar, gördüyünüz tortlar gündəlik hazırlanır və istəyə görə, zövqə görə və ağız dadına uyğun tortlar siz sifariş edə bilərsiniz. Bu da Novruz bayramı ilə əlaqədar hazırlanmış özəl bir tort. Onu da söyləyək ki, bal badəmdə olan qoğallar da özəl reseplərlə özlərinə məxsus hazırlanır və ölçüsünün də dadına da, hətta qoxusuna da söz ola bilməz. Bal badəmdə xüsusən də paxlava çeşidləri çoxdur. Ballı, qozlu və fındıqlı paxlavalar milli bizim atributda olan formada bal badəmdədir. Və onu da söyləyim ki, türk paxlavalarının da özəlliyi və dadı mükəmməldir. Novruz bayramı ərəfəsində isə bu o deməkdir ki, süfrəmizdə mütləq şəkildə şəkər bura da olmalıdır. Və şəkər bura bal badəmdə hər zaman öz sözünü deyir. Nə ilə? Əlbəttə ki, incəliklə və bu qoxuyla. Bal badəmdə özəl hazırlanır. Bahar həyatdır, bahar canlanmadır. Və əlbəttə ki, bal badəm şirniyyatları bir həyatdır. Novruz bayramında süfrənizi bol və ruzul olmağını istəyirsinizsə, biz sizin hər birinizi bal badəm şirniyyat evində gözləyirik. Ləziz və dadlı şirniyyatlar bal badəmdə.